Günel, həyat yoldaşın deyir ki, mənim uşaqlarımı göndər bura. Mən o ataya necə uşaq göndərim? O ata 7 yaşı var uşağımın. Bir dənə nas qalmayıb. Ay xanım, siz biraz öncə o atanı tərifləmirdiniz. Bir dəqiqə, sən o atanı tərifləmirdin biraz öncə. Bəs necə eləyim? Nəyi necə eləyəcəksən? Yaxşı, o mənfi tərifləm. Deyir ki, işləyirəm, xoş gedəm xanım. İşləyir. Pensiya alıram, xoş gedəm xanım. Yaxşı, işləyir. Ay qız, sən bura nəyə gəlmirsən? Dərdini də görək nəyə gəlmirsən və nə istəyirsən? Mən heç nə demirəm. Sən uşağı atıb burada Bakıda azad yaşamaq istəyirsən? Mən azad yaşamaq istəyirəm. Qayıt çıx, get elinə, get uşaq. Sənin nə ixtiyarın var ki, 4 uşağını vurub qoltuğuna gəlib çıxmışsan bura? İxtiyarın yoxdur, acından öldürməliyəm. Özünü bəziyyət, düzüyüb gəlib otururlar burada. Xoş gedəm xanım. Sənə icazə alıb bəzəmirəm, mən sənin cibinin pulundan bəzəmirəm. Sən yoxsuz, ay xanım. Siz? Nəvəsi yaşıddasan yoxsuz. Sən yox, siz. Sən onun nəvəsi yaşıddasan. Nəvəsi yaşıddasan dayanmadan tapança kimi hamıya cavab verirsən. Sən bura bax, o 4 dənə uşağın biri o kişinin deyil, 3 o kişinindir. O kişinin xəbəri olmadan hansı səlahiyyətdən aparıb verirsən? Demişdim, neçə dəfə dedim. Sən inanmıram mən sənə, bilirsən niyə? İnanmırsan, özü qoşulsun nəsirə. Qoşuldu da bayaqları. Özü deyir ki, və qoşuldu deyir ki, mən uşağımı dəridən qabıqdan çıxardıb saxlayıram. Ayıb ki, görməyəcəksən, əlbəttə ki. Çox xahiş edirəm. Bax, belə qadınları bu efirə buraxmayın, çıxardın buradan. Ay, Elnurə xanım, mən sizin kimi bayla deyiləm ki, bilə. Bizim vermişdən... Valla, Elnurə xanım düz deyir, xoş qədəm xanım. Belə qadınlar bu vermişə yaraşmır. Mən Elnurə xanımı niyə dəstəkləyirəm? Bu xanım da, bu qızımız da, hər kimsə bu bizimkidir, Azərbaycanlıdır. Sən 23 yaşında 4 uşaq anasın, əla, gözəl. Ərinin xəbəri olmadan gecə nətəri evdən çıxıb gəlmirsə, neysə? Yox, yox, Əri xəbəri olmayan qadın, üstə gəl, evdən çıxmışsan, onu özünüz bilərdir. Bir dəqiqə, Ramil bəy icazə verirsiniz. Sən onun uşağını sən nətər aparıb verirsən, ney ora? Ramil bəy icazə verirsiniz. Bir dəqiq, Günel, bir dəqiq. Bir saniyə, üzr istəyirəm, icazə verin. Kəm verirsiniz, yoxsa mən efiri tərk edim? Çıx, mənim üçün sən tərk eləyəsən efiri. Yox, yox, siz efiri deyə bilməzsiniz onu efirdən. Mənim istəyim, kefim odur. Kibəli Otur deyil. Xayiş edirəm. Xayiş edirəm. Xayiş edirəm. Günü. Adam da güləkçirik. Yox, oturmaq. Otur, sən otur, otur. Otur. Bu günün... Xayiş edirəm. Xayiş edirəm. Xayiş edirəm.